məcburam da, məcbur edirlər məni. Neyinim ki? Mən səhər tezən burada neyə gəlsinlər? Mən məcbur edirlər, tam orada işçiləri. Bu gətirib vermirlər da. İntihar edirlər. İntihar edirlər. Mən tələb edəməliyəm, yoxsa yox. Mənim xiyarım yoxdur. Mən bu, bu ölkənin vətəndaşı dörə. Yox. Aran vətəndaşı. Burada qəbul edirəm. Mən tələb edirəm, mən burada səhər tezən burada qəbul edirəm. Ay, gözləyə bilmirəm axı. Usta. Gəl, gəl, gəl. Gəl, gəl. Gəl, gəl. Gəl, gəl. Gəl, gəl. Gəl, gəl. Ha, davay da, pişit sən də baramında. Bir dənə aldın siqareti. Ha, burada yarım saatdirsə maşın yığacaq. Bax, gətirəm bura. Gəlin, gəlin. Gəlin, gəlin.